Reala baxırsınız, Avropa Çempionatının Bakıda keçirilən oyunlarının ilkinə start veriləcək. Artıq 3 saat vaxt qaldı. Bu da o deməkdir ki, azarkeşlər yavaş-yavaş stadionlara daxil olacaqlar. Bu tərəfə doğru stadionlara doğru irəliləməyə başlayacaqlar avtobuslarla. Ona görə də biz hazırda Nəqliyyatın İntellektual İdarə Etmə Mərkəzindəyik. Çünki Bakı Nəqliyyat Agentliyi tənzimləməlidir bu daşımanı. Ona görə də hazırda Maya Sağayevə suallarımızı ünvanlayacaq. Başlandı demək olar ki, stadiona tərəf avtobusların hərəkəti necə tənzimləndi, bu barədə məlumat zəhmət edir. Təşəkkür edirəm. Bəli, artıq bugün səhər saatlarından, hansı ki iyul ayının 12-sində Avropa Çempionatı çərçivəsində ilk oyun məhz bugün keçirilir və dediyiniz kimi oyunun başlamasına 3 saat qalmış stadionun qapıları açılır və əvvəlcədən məlumat verildiyi kimi daşımalar da məhz 3 saat əvvəlcədən başlanır. Artıq təyinat nöqtələrinə, yəni X1 xətti üzrə Qaraqaray metro stansiyası istiqamətində, X2 xətti üzrə 28 Mayıs Əmədvun bağı istiqamətində Bakı Nəqliyyat Agentliyinin depolarından avtobusların hərəkətinə start verilmişdir və təyin olunan məntəqələrdən bilet alan azarkeşlərin Bakı Olimpiya Stadionu istiqamətində daşınması həyata keçiriləcək. Buna qədər müəyyən prosedurlar vardı ki, onlar icra olundu. Həm sürücülərin tibbi müayinədən keçirilməsi, eyni zamanda müvafiq sənədlərin yoxlanılması və sürücülərə təlimatların verilməsi, bütün bunlar nəzərə tutulmuş qaydada icra olundu və avtobuslar dediyimiz kimi artıq ərazilərə istiqamət götürüb. Bundan əlavə P21 və P22 ekspres xəttimiz də var ki, bunlar da bilet alıb xaricdən gələn azarkeşlərin daşınması üçün nəzərdə tutulub və həmin istiqamətlərdə də artıq avtobusların belə deyək də ərazi üzrə yerləşdirilməsi işlərinə başlanılmışdır. Hər 4 xətt üzrə kifayət qədər avtobus cəlb olunub, eyni zamanda zəruriyyət olacağı halda ehtiyat avtobuslarında cəlb olunması üçün tədbirlər görülüb. Ümumiyyətlə, nəqliyyat planı hazırlanan zaman diqqətdə saxlanılan bir məsələ, əgər oyunların nəqliyyat əməliyyatlarının vaxtında icra olunmasıdırsa, digər bir vacib məsələ ondan ibarətdir ki, oyun günü təşkil olunan nəqliyyat əməliyyatları şəhərin müntəzəm marşrut şəbəkəsinə hər hansı bir mənfi təsir olmasın, insanların güzəranına hər hansı bir mənfi təsir olmasın. Bunun üçün də tərəfimizdən tədbirlər görülüb və müntəzəm marşrut xətlərinin fəaliyyətinə də nəzarət tədbirləri daha da artırılıb. Vasif müəllim, bu qərargah məsələsinə istəyirəm aydınlıq gətirəsiniz ki, özəlliklə də bu günlərdə xüsusi qərargah yaradıldı. İşi nədən ibarət olacaq? Bəli, qeyd edim ki, oyunların nəqliyyat əməliyyatlarının vaxtında icra olunması, ümumiyyətlə nəqliyyatla bağlı ortaya çıxa biləcək məsələlərin dərhal yerində həllini tapması üçün Bakı Nəqliyyat Agentliyi Nəqliyyatın İntellektual İdarə Etmə Mərkəzində qərargah yaradılıb. Müvafiq dövlət qurumlarının nümayəndələrinin iştirakı ilə bir qərargahdır. Qərargahın işi, dediyim kimi, nəqliyyat əməliyyatlarının düzgün idarə olunmasıdır. Eyni zamanda mən operatdan xahiş edərdim, monitorlara diqqət yetirərdik. Fikir verirsinizsə, bütün ekspres xətlər üzrə marşrut, yəni ekspres xətdən keçdiyi marşrut xətlər üzrə küçə və prospektlər burada nəzarət altındadır. Düzdür, əslində bugün şənbə günüdür və yollarda elə də çox hərəkətdə sıxlıq müşahidə olunmur, hərəkət intensivliyi normaldır küçə və prospektlərdə. Amma yenə də istənilən halda həm X1, X2 xətti üzrə, həm P21, P22 xətti üzrə marşrutun keçdiyi bütün küçə və prospektlərə buradan nəzarət edilir və ortaya çıxa biləcək hər hansı bir məsələ olduqda dərhal ona müdaxilə edib aradan qaldırması üçün də zəruri tədbirlər bu istiqamətdən görüləcək və onu da qeyd etmək istəyirəm ki, oyunlar bitdikdən sonra da hər 4 marşrut xətti üzrə avtobuslar Bakı Olimpiya Stadionunun ictimai nəqliyyat terminalından əks istiqamətdə təyinat nöqtələrinə sənişindən daşınmasına həyata keçirəcək. Sizin efirin verdiyi imkanlardan istifadə edib mən bir daha bilet alan azarkeşlərin diqqətinə çatdırmaq istəyirəm ki, oyuna gedərkən məhz ictimai nəqliyyatın imkanlarından istifadə etsinlər. Fərdi avtomobillərlə əraziyə bilirsiniz giriş qadağandır və oyun bitdikdən sonra əgər avtobusana qayıtmaq istəyirlərsə, o zaman onlar stadionun belə deyək də ictimai nəqliyyat terminalı istiqamətində hərəkət etməlidirlər və orada onları avtobuslar gözləyəcək. Kifayət qədər də avtobus yenə ayrılacaq ki, axşam oyundan sonra azarkeşlər əks istiqamətdə geriyə qaytarılsın və eyni zamanda bilirsiniz ki, bugün həm də ictimai nəqliyyat fəaliyyət göstərir, həftənin şənbə günü olmasına baxmayaraq Koroğlu Nəqliyyat Mübadilə Mərkəzində də avtobuslar marşrut xətləri üzrə fəaliyyətdə olacaqlar. Yəni bir sözlə bu oyunun da bundan əvvəl paytaxtımızın ev sahibliyi etdiyi oyunlar kimi yüksək səviyyədə keçməsi üçün nəqliyyat istiqamətində zəruri olan bütün tədbirlər görülüb. Minnətdarıq sizə, uğurlar arzulayırıq. Bəli, fondan da gördüyünüz kimi şənbə günüdür bugün, ona görə də
küçə və prospektlərdə sıxlıq müşahidə olunmur. Həmçinin nəqliyyat maksimum səliqəli şəkildə tənzimləməyə çalışılıb və əlavə məlumat üçün qeyd edək ki, bağlanan bir neçə küçə və prospektlər axşam oyunlar bitər-bitməz yenidən bərpa olunacaq nəqliyyatın hərəkəti. Ona görə də müraciət olundu və bildirildi ki, maksimum şəxsi avtomobillərdən az istifadə olunsun. Hələlik bizdən bu qədər. Xəbər olan tələbatınızı təbii ki, real ödəyin.